والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, ashabına üzerine olsun. Uca Allah-u Teala bu cüme gecesinde el meclisinde hayırlı bereketli eylesin. Allah hem de olsun ki cüme gecesinde en hayırlı bereketli gecede Allah-u Teala bizleri el meclisine toplayıp cüme gecesinin diğer gecene farkı odur ki bu gecede Peygamberimiz sallallahu aleyhi ve sellem'e çoklu salavat deyilir. Cüme gecesinden ta cüme gününe kadar Peygamberimiz sallallahu aleyhi ve sellem'e salavatı çok artır. Necik ki İmam Şah buyurur ki, ben her zaman Peygamberimize salavat demeyi sevirəm, ama xüsusilə cümə gecəsində bunu daha çox edirəm. Çünki buyurur Peygamberimiz sallallahu aleyhi ve sellem, cümə gecəsi və cümə günü mənə çoxlu salavat deyin. Çünki sizin salavatlarınız mənə çatdırılır. Kimlər çatdırır? Əlbəttə ki, mələklər çatdırır. Ondan sonra da hər bir salavat deyən Allah təala 10 dəfə xeyir dua edər, yəni öz dərgahını tərifləyər, 10 savabını artırar, 10 dərəcə cənnətdə onu nədir? Yüksəldər. Yəni cümə gecəsində iyi salavatları da unutmayaq. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin əlbəttə ki sevməyin yolu salavatdan keçir. Həmçinin Peyğəmbərimizə axirətdə yaxın olmanın yolu da yenə salavatdan keçir. Peyğəmbərimizlə bizim aramızdakı bağ nədir? Salavat. Onun bir mömin dilindən düşürməlidir. Həm duaların qəbul üçün, həm sıxıntılardan qalxması üçün, həm dünya və axirət faydaları hamısı nəyə bağlıdır? Salavat zikrinə bağlıdır. Biz bir kitabı oxuyurduq qardaşlarına. İstədim ki sizlərlə bu kitabı oxumağa davam edək. Yəni hər dəfə hansısa bir mövzu gələndə, qarşımıza gələndə oxuyuruq. Yəni bu çox gözəl bir kitabdır, faydadır. Xüsusən zamanımızda fitnələrin, fəsadların çoxaldığı bir zaman, bəlaların çoxaldığı bir zaman, insanların dünyaya aldanıb axirəti unutduqları bir zaman və yaxud da ki qəm, kədərlər, problemlər, depressiyalar birisi zamanımızda artıb, daha çox artıb. Nəyə görə? Çünki insanlar nə qədər Allahdan uzaqlaşdıqca Allah da o qədər imtihan eləyər. Nə ilə? Bəralar, müsibətlər, qəm, kədər. Qəm, kədər özü ən böyük nədir? Müsibətlərdən birisidir. Amma mömin ondan çıxa bilir. Əlbəttə ki, dua ilə, zikirlə. Yəni deyir ki, bir insan nə ilə təskinlik tapmalı bu dünyada? Təskinlik tapması üçün, rahatlıq tapması üçün ən gözəl nədir? Qurani-Kərimi tövsiyələri. Allah da Qurani-Kərim rəhmət oralar göndərilir. İnsanlar rahat nədir axtarır? Bəziləri dünyada, bəziləri nə bilim alış-verişdə. Hamısı nədir? Müvəqqəti bir şeydir. Nəyə görə? Çünki ruhun qidası deyil bu. Bu bədənin qidasıdır. İnsan bədənini aldadır. Bəzən insan görürsən ki, yəni qəlbində bir sıxıntı var, darlıq var, qəm, qüssə var, kədər var. Sanki bütün dünya ona dar gəlir. İnsanlar bu nəyin aradan qaldırmağa çalışırlar? Bəziləri gedir, nə bilim Allah qorusun, zina, içki. Bəziləri gedir ki, yedin biraz alış-veriş, nə bilim shopping, za, ora, bura, kofe, mofe. Bir müddət sonra yenidən qayıdır. Nəyə görə? Çünki bədənin tələbatını verir. Ruhun tələbatı deyil o. Ruh acdır. Ruh ac olanda onu yeməklə, içməklə, dünya ilə başa qatılmaz. Ruhun qidası nədir? Allaha bağlı. Qəlb Allaha bağlı olmasa, heç bir şey bu dünyada onu rahatlıq tapdıra bilməz. Ona görə bərdu tamanin ayetun və səkin. Yəni insanın qəlbinə rahatlıq verən deyir ayələr. Bir neçə əvvəlki mövzunu oxumuşduq dostlarımızla, qardaşlarla oxumuşduq. İndi bunu nə edirik? Davam edəcək. Yəni çox gözəldir. Xüsusilə belə bir zamanda çox buna ehtiyacınız var. Bugünkü mövzumuz nədir? Yəni bu mövzuya qalmışdır. Əl-qeyrət ələd-dini xuluqun kulli müminin qavim. Yəni ki, dinimizin qeyrətini çəkmək hər bir möminin deyir gözəl əxlaqıdır. Yəni dinin qeyrətini çəkmək nə deməkdir? Yəni din üçün çalışmaq və yaxud da ki, ən azından dua eləmək və yaxud da ki, ən azından yani Allahın düşmənlərini sevməmək. Baxın, deyək ki, Allah Quran-ı Kərimdə innəlləzîne ittəxəzül iclə sənəluhum ğadəbu min rabbihim. O kəslər ki, buzovu özlərinə ilah götürdülər. Kim deyib? Musa Peyğəmbərin vaxtında. Peyğəmbər vəhi ilə gəldi. Peyğəmbər Allahla görüşə gedəndən sonra nə edədilər? Buzovdan, yəni qurğuşunu, dəmiri, gümüşü, qızılı əridi, buzov düzəldib ona ibadət elədilər. Allah onlara da qəzəblənər deyir. Və zillətun fil həyəti dünya. Onlar üçün bu dünyada zillət gözləyir. Yəni alçaqlıq gözləyir. Və kəzəlikə nəzzil muftərin. Biz deyir, iftira atanları belə cəzalandırırıq. Bu ayəni həmçin alimin nəyə görə gətirirlər bu ayəni? Bidət əhlinə qarşı. Çünki bidət əhli nədir? Dində olmayan şeylər dinə əlavə edirsə, Allahın dinə iftira atır. Nədir altı ayənin sonunda? Və kəzəlikə nəzzil muftərin.
iftira atanları belə cəzalandırarıq. Ona görə də yəni bir insan əlbəttə ki insan vardı ki Allah və Rəsulunun yəni buyruqları və ya o buyruqlara qarşı nəlayiq bir söz eşidəndə görürsən ki bəzən insan var qəlbində buna qarşı hiç qəzəb hiss etmir. O qəlb ölüb. İnsan ən azında belə şeylərə qəlbən buğz eləməli. Oradakı Allah Rəsulun haqqı tapdanılırsa və Allahın dininə istehza edilirsə, ən azından qəlbən bunu ikrah etməli. Bəzilər ocaq qəlbində də buna rahat yaxşı baxır. Ona görə bu deyil, ən gözəl əxlaqdan birisidir. Subhanallah. Bəzən də olur ki, mümin görürsən ki, yəni qəlbində bir sıxıntı var. Nəyə görə? Görəndə ki, İslam düşmənləri yəni dinimizə zərər verirlər və ya dinimiz haqqında nəlayiq sözlər deyirlər, İslamla istehzə edirlər və yaxud da ki, Rasullahla istehzə edirlər. Nə qədər oldu ki, gördük Peyğəmbərimiz s.ə.v-nə istehzə etdilər və ya dinimizə iftira atırlar və ya dini düzgün yayanlara iftira atırlar və ya sözlə və ya əməllərlə zərər verirlər. Bəzən də dinin qeyrətini çəkən mümin əlbəttə ki, buna qarşı heç bir şey edə bilmir. Ən azından insan nədir? Qəlbən bu çirkin əməllərə buğz edər, qəzəblənər. Amma Allah-u Teala Peyğəmbərə nə tövsiyə edir burada? Yəni, bəzən insan əlindən heç nə gəlmir. Amma ona görə heç zaman məyus olma. Məyus olmaq olmaz. Bizim Rəbbimizin kəlamı var, kitabı var. Baxın, Allah-u Teala Peyğəmbərinə nə dedi? Bu ən gözəl ayələrdən birisidir. Fatir surəsi 8-ci ayə. Əfəmən züyyinə ləh su əməli. O kəslərə ki, pis əməlləri yaxşı göstərilir. Yəni, batil, bidət və ya haram əməllərini şeytan yaxşı göstərir. Elə zənn edir ki, doğru yoldadır. Fəraav həsənə gözəl görür. Fə innallaha yudillu mən yəşə və yəhdi mən yəşə. Allah istədiyini azdırar, istədiyinə hidayət verər. Yəni, ey Peyğəmbər, sən də kədərlənmədir Allah. Peyğəmbərə qarşı düşmənçi elədilər, Peyğəmbərimizi ələ saldılar, Peyğəmbərimizə seyirbaz dedilər, Quran-ı kərimə dedilər ki, bəşər tərəfindən yazdırılıb, fələ təzhəbə nəfsuk əleyhim həsərat. Buna görə sən de məyus olma, sıxılma. İnnallah əlimun bimə yasnaun. Allah onların etdiyini əlbəttə ki bilir. Yəni düşmənlərin səndən güclü olmasına, və ya sənin dinini ələ salmasına görə heç zaman nəfsində darlıq yaranmasın, məyus olma. Gün gələcək ki, Allah Teala möminlərin qəlbinə rahatlıq bəxş edəcək. Allah Teala vəd verib. Vəd verib ki, onun dininə iftira atan, onun rəsuluna iftira atan bu dünyada da zəll olacaq, axirətdə də zəll olacaq. Çünki nə dedi? Və kəzəlikə nəcil müftəriyin. Deyir, iftira atanları belə cəzalandırarıq. Çünki Allahın vədi haqdır. Nə deyil Allah Quran-ı Kərimdə? Vədullah haqq. Allahın vədi haqdır. Və mən əstəqi minallah qilə. Allah Teala'dan doğru, gözəl, doğru danışan kim ola bilər ki? Nisa surəsi 122-ci ayə. Baxın, Allah Teala Peyğəmbərimizə nəyə əmr etdi? Səbir. Səbir et və gözlə. Qəzəblənmə. Yəni, buna görə məyus olma. Və buna görə başqa şeydə əl atma, səbr elə gözlə, mütləq gün gələcək, Allah Teala cəzalandıracaq iftira atanları. Çünki bu Allahın vədidir, subhanallah. Həmçinin bu ayə nəyə dəlildir, ey mömin? Kimsə sənin haqqında iftira atırsa, sənə nəlayiq söz deyirsə, səni alçatmağa çalışırsa, nə üzülürsən ki? Buna görə vaxtını boşa sərf etmə, buna görə qəlbində sıxıntı olmasın. Allah Teala vəd edib onları cəzalandıracağına. Sən bütün işləri Allah'a bırak. Subhanallah. Sən şeytanı sənə aldatması və ya sənin qəlbinə kədər gətirməsinə fikir vermə. Sən Allahın vədini gözlə. Nə deyə Allah Quran-ı Kərimdə? Şuara surəsi 227-ci ayədə "Və səyəlamul ləzinə zəlamu əyyə munqalibin yənqalibun." Həqiqətən zülm edənlər düşər olduqları zəlaləti, alçaqlığı və son pis aqibəti mütləq deyir, onlar nədir? Görəcəklər. Sonra gəlir gözəl bir fayda, əl-yəqin. Baxın, ən gözəl nimət nədir insanda? Yəqinlik. Peyğəmbərimiz s.ə.v-in ən məşhur dualarından birisi nədir? Allah-u Teala'dan yəqinlik və afiyyət dilə. Nə deməkdir yəqinlik?
Yani Allah'ın vədinə, Resulullah'ın buyruqlarına şək şübhəsi iman gətirir. İnsan var, görürsən ki, hədisə inanmır. Veya qəlbində hədisə qarşı şək şübhə var. Bu necə ola bilər? Necə yəni necə ola bilər? Bu Allah'ın buyruğudur. Səhih hədis Allah'ın vəhidir. Bugün sən bunun hikmətini başa düşməsən belə, bəlkə sənə görə hikməti bəlli deyil. İllər sonra çıxacaq hikməti. Və yaxud da bizim dilimizdə hər şeyin biz hikmətini axtarmırıq ki, Allah Rasulü nə buyurur, biz iman gətirmişik. Hikmətini bilsək də, bilməməsək də. Bax, buna dilə yəqinlik, yəni şək şübhəsi iman gətirmək. Çoxlarında bu yoxdur. Və xüsusən də ölümdən öncə görürsən, bəzi insanlar, necə İbn-i Qeyyim buyurur ki, bəzi insanlar var ki, ölümündən əvvəl deyil, Allahın qəza və qədərinə etirazla bu dünyadan köçürlər. Yəni, nədir bu mənim başıma gələn bir müsibət, niyə belə oldu və s. Niyə görə bu ölümdən öncə sabit olmadı? Çünki həyatdaykən yəqinliyi yox idi Allahın vədi və Allah Rəsulun vədinə yəqinliklə iman gətirməmişdi. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə deyir? İsəlullah yəqin və afiyyə. Allah Taala'dan yəqinlik və afiyyət diləyir. Nə deməkdir afiyyət? Dünya afiyyət, yəni bəla müsibətdən uzaq bir həyat, həmçinin bidətdən uzaq bir həyat, doğru yolda olmaq. Axirət afiyyət nə deməkdir? Yəni sorğu-sualsız, hesabsız, cəzasız cənnətə girmək. Deyir ki, bir insana yəqinlikdən sonra verilən ən böyük nemət nədir? Afiyyət. Ona görə insan yəqinlik istəməlidir. Dualar demək, Allahumma inni əsəlükəl yəqin. Səndən yəqinlik istəyirəm. Yəni şək şübhəsiz iman istəyirəm. Bəzən insan 5 vaxt namaz qılır, görsən ki, Peyğəmbərimiz olsa hansısa hədisini inkar edir. Niyə? Bunu ağlına yatmır. La ilahe illallah. Baxın deyir ki, əl yəqin bi annallahu ma'ak. Həmçinin bütün sıxıntılara qarşı, bəralara qarşı, müsibətlərə qarşı yəqinliklə bil ki, Allah səninlədir. Hər bir işində Allah səni unutmuyub. Balaca bir işində, balaca bir sıxıntında qəlbində olmadı, Rəbbim mənimlədir. Mənim Rəbbim var. Mənim qoruyanım var. O məni yaradıb, o məni qoruyur. Məni başı boşuna buraxmayıb. Mənə əmrlər verib, qadağalar verib. Lə təhzən innallaha mə'nə. Deyir ki, kədərlənmə, Allah bizimlədir. Tövbə surəsi 40-cı ayə. Bu düşünün, kafirlər Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Məkkədən çıxartdılar. O geniş bir yerdən çıxartdılar, dar bir mağarada gizləndilər. Hansı ki, dar bir, geniş bir yerdə əminamanlıq içərisində deyildi. Hər zaman təhlükə var idi ki, müşriklər onları öldürə bilər. Amma ən dar bir yer mağara içərisində Allah Taala qəlblərə verən rəhmətə baxın, yəqinliyə baxın. Yəni yerinin darlığı deyil. İnsanın qəlbi geniş olsun. İnsan vardır ki, qəlbi bəlkə də yaşadığı şəhərdən geniş. İnsan vardır ki, qəlbi o qədər dardır ki, iğnənin deşiyindən də balaca. Niyə? Hər bir sıxıntı qəlbinə hopur, hər bir kədər qəlbindədir, sonra gəlir depressiya və problemdən çıxa bilmir. Niyə? Yəqinliyi yoxdur. Baxın, o zaman nə demişdi? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Həzrət Əbubəkirə: "Lə təhzən innallaha mə'anə." Kədərlənmə, Allah bizimlədir. Tövbə surəsi 40-cı ayə. Baxın dedi ki: "İnnallaha mə'anə." Allah bizimlədir, təkid. İnnə, həqiqətən Allah bizimlədir. Kafirlər bir neçə metrlik önlərində ayaqlarının altına baxsalar görərlər. Amma Allaha olan güvən bu deməkdir. Ən çətin anda. Fənzər Allah səkinətəv aleyhi. Allah neynədir? Onun qəlbinə deyir, rəhmətini indirir. Yəni, rahatlığı indirir. Yəqinlik bu deməkdir ki, Allah səninlədir. Hər bir işində, hətta başına müsibətlər gəlsə belə, problemlərlə üzləşsən belə, sıxıntılar, kədərlər üzərinə hücum etsə belə, nə demişdi dostuna? Lə təhzən. Allah bizimlədir, kədərlənmə. Yəni, qorxma. Düşməndən qorxma. Hətta onlar bizi yaxalamış olsalar belə, hər halımızda Allah bizimlədir. Subhanallah. Sadəcə bizi görməkləri deyil, onsa görmürlər ayağının altına baxıb. Hətta bizi yəni yaxalamış olsalar belə, ən çətin durumumuzda belə Allah bizimlədir. Deməli, qəm, kədərə ehtiyac yoxdur. Qəm, kədər insan həlak edir. Subhanallah. Və buna görə, yəni, sıxılma, həyəcana ehtiyac yoxdur. Allah əl-qavi, güclü,
bizimledir. Ondan gücü hiçbir şey yoktur kainatta. Çünkü kainatı yaradan odur. Düşünün, mağaranın önünde düşmenler, onların gücü Allah'ın gücü karşısında nedir ki? Hiçbir şey. Bütün yer küresi Allah'ın ovucunun içinde olacak ahirette. Kıyamet günü bütün yer küresi onun ovucunun içinde olacaktır. Semaları ise sağ haline bükecektir. Hele de Allah'ı kıymetlendirmediler. Layıkınca değer vermediler onun gücüne, kudretine. Yani nedir ki senin sıkıntın karşısında Allah'ın gücü? Yani ey Ebu Bekir, kederlenme. Bizim de öyle bir güç vardı ki hiç zaman mağlup olmaz. Allah'ın gücü mağlup olmaz. Öyle bir izzet sahibidir ki daimidir onda. Yani mümin her zaman bak hayatında her bir işinde dini mesele olsun, dünya mesele olsun kalbinde bu olmalı ki Rabbim benimledir. Ve yola devam ele. Kederlenme. Hatta keder gelse böyle, sıkıntı gelse böyle yok. Ona göre yani kederlenme o demeydi keder gelmiyor. Yok, keder gelir insana. Çünkü bu insan kalbi beledi. Mütlak insan kederlenecek. Yani bu insanın ihtiyarı değil, değişebilmir. Ama buradan maksat nedir? Gem kederi neyle def edeceksen, neyle uzaklaştıracaksan. Ancak Allah'ın gücünü, kudretini yada salmalı. Eğer Allah seninledir, kalbinde bu güç varsa, ona inan varsa, hiçbir harici güç seni değil, mağlup edebilmezdir. Mümin böyle olmalı. Ve sonra misal çekin neyi? Bakın. Bu hakikaten de bir insan bula bu ayetleri bilip yaşayarsa yüz aram güzel olacak. Hayatı güzel olacak. Ne deyir? Nem garile ayin. Her zaman değil gece yatanda hoş yat. Yani rahat yat. Felen yusibuke illa ma kataballahu lek. Ve her şey bir şey bil ki Allah'ın sana takdir ettiğinden başka hiçbir şey baş vermez. Hastalığı olsun, keder olsun, ölüm olsun, sıkıntı olsun, düşman olsun. Biz buna iman getirmişiz. Yani neye göre mümin bu dünyada üzülmeli ki? Sen buna iman getirmişsin. قُلْ لَنْ يُسِيبَنَا اِلَّا مَا كَتَبَ اللّٰهُ لَنَا De. Değil Mehmet. İnsanlara başlıca sağ ol. Allah'ın yazdığından başka hiçbir şey başımıza gelmez. هُوَ مَوْلَانَا Bizim Mevlamız odur. وَعَلَى اللّٰهِ فَلْيَتَوَكَّلِ الْمُؤْمِنُونَ Müminler deyip ona tevekkül etsinler. Tevbe suresi 51. ayet. Bakın deyip ki nefsinde güçlü olmak istersen mi? Hayatında rahat yaşamak istersen mi? Ve bütün sebeplere sarılandan sonra korkuların aradan kalkmanı istersen mi? Veya geleceği korkudan azat olmak istersen mi? İnsanların en büyük problemi nedir bu zamanımızda? Geleceği korkusu. Gelmeyen bir şeyden korkurlar. Ruzum nece olacak? Evladım nece olacak? Evladımın geleceği nece olacak? Hele gelmeyip gelecek. Geleceği korkusuyla şeytan onun kalbine hakim olur. Ve sonra gündeli hayattan da korkur. Ve sonra gelir nedir? Allah rahmetle ümidin üzür. Ve sonra gelir o depresiyaya. Şeytanın istediği en büyüğüdür. Ona göre diyor ki ve isteyersen ki deyir senin imanın güçlü olsun. Her bir musibeti darmadağın eden güç olsun kalbinde. O zaman bu ayeni oku. Ve bu ayeni düşün. Yeğinliği de bil ki ve bu ayetle yaşa. Allah'ın keza ve kaderine iman seni rahatlaştıracak. Hiçbir keder seni üzmeyecek. Onun için yeğinliği de bilsen ki Allah'ın tekdiri ne dese o olacak. O zaman rahat yatacaksan bir gece. İnsanlar niye yatmıyorlar gece rahat? Bugün falan şey niye olmadı? Falan kes oldu, ben de olmadı. Falan kes yeni bir şey aldı, ben almadım. Geleceği nice olacak? Gem, keder. Her geleceği gelmemişten düşünür onsuz da. Sıkıntı. Bir de başına falan şey elde edebilmedim. Falan kesti oldu, mende olmadı. Nice yatsın o? Falan kes rahat yatır bu yatağında seherine kadar dönür. Çünkü Allah'ın kaza ve kaderine iman yok. Allah'ın kaderiyle de her bir şey. Eğer sen bilsen o zaman rahat yatacaksın. Ve yukudan kalkanda rahat olacaksın. Ve gün içerisinde kalbinde rahatlık olacak. Çünkü sen bütün işlerini Allah'a teslim etmişsin. Mâ asâbe min musibetin illâ bi iznillâh.
Başınıza gelen her bir musibet ancak Allah'ın izniylendir. وَمَنْ يُؤْمِنْ بِاللّٰهِ Kim Allah'a iman getirirse, يَهْدِ قَلْبَ Allah onun kalbi doğru yola yönelder. وَاللّٰهُ بِكُلِّ شَيْءٍ عَلِيمٍ Allah her şeyi bilir. Tagabun suresi 11. ayet. Bakın ne diyor İbn Abbas bu ayetin tefsirinde? وَمَنْ يُؤْمِنْ بِاللّٰهِ يَهْدِ قَلْبَ Kim Allah'a iman getirirse, Allah onun kalbini doğru yola yöneldirir. يَهْدِ قَلْبَ Yani yakinliğe yöneldirir. Sen iman getirmişsen ise onsuz da hidayet ehlisin. Yani kalbine yakinliği verer. فَيَعْلَمْ اَنَّمَا أَصَابَهُ Başına bir musibet gelipse ondan kaçınabilmezdi. وَاَنَّمَا مَا اَخْتَهُ لَمْ يَكُلْ يُسُوبَ Ne nimet veripse Allah Teala hiç kimse ona mani olabilmezdi. Bak bu demeyi dediği ayenin demeyi nasıl dedi. Onun gibi mümin her zaman Rabbine karşı gözel zendedir ki Allah Teala'nın takdir ettiği indi veya geleceğde ne gelipse başına orada hayır var. Hatta insanlar zahiren onu dünyavi zarar görseler bile. Subhanallah. Bakın ne diyor Allah Teala? Len yusibena illa ma kataballahu lana. Allah'ın bize yazdığından başka hiç de baş vermez. Bakın ne dedi? Bize kimin Allah'ın takdir ettiği. Ona göre peygamberimiz sallallahu aleyhi ve sellem ne diyor? Bütün müminin işini çok bir garibedir. Yani güzel merasıdır. Hayır baş verirse şükreder. Ziyan baş verirse sabreder. Bu da değil. Anın ancak değil mümin için. Neye göre? Çünkü Allah'ın gaza ve kaderine iman getirir. Ve sonra ne diyor? Mevlana. Huva Mevlana. Ne demeydi Mevlamız? Yani bizi koruyan, yardım eden. O demeydi. Ni'mel Mevla ve ni'mel Nasir. Ne güzeldir Mevlamız, ne güzeldir yardım eden. Ona göre diyor ki Allah'ın gaza ve kaderine iman getirmek insana güç verir kalbine. Hemçin gelecek korkusunu aradan kaldırır. Ele bir güç verir ki o güçte bir korku olmaz. Ele bir rahatlık ki keder olmaz. Çünkü mümin bilir ki her bir şey Allah'ın elindedir. Yani senin kederin, korkun onu da ancak hiçbir şey değiştirebilmez Allah değiştirmesin. Ve sen özün birinci adım atmalısın. Allah'a yakinliği ki Allah sana ne eylesin? Güç versin. Ona göre değil ki her zaman Allah'ın keza ve kaderine razı kal. Kim razı kalarsa Allah da ondan razıdır. Ve nedir? وَرِدْوَانٌ مِنَ اللّٰهِ اَكْبَرٌ Allah'ın razılığı daha büyüdü. Ona göre ne diyor alimler? Allah'ın razı kalması kuluna her şeyden üstündür. Cennetten de üstündür. Çünkü Allah razı kalmasa kuluna cenneti verer yok. Subhanallah. Ona göre diyor ki ve alem bil ki ve bunu aslında her bir insan öz evladına öğretmelidir. Ve biz evlatlarımızı bununla terbiye etsek hiç zaman o evlatlarımız yolunu azmaz. Nece ki Peygamberimiz sallallahu aleyhi ve sellem kime demişti bunu? İbn Abbas'a balacayken özünle beraber uzun kulağın üzerine mindirir. Diyor ki ey oğlum ya bu ne? Bil. Gör nece terbiye etti Peygamberimiz sallallahu aleyhi ve sellem balaca baktan. Uşağları. Ve alem ennel ümmet, bütün ümmet iştema'at, yığılsa sana fayda vermeye, o faydan Allah sana takdir etmese sana fayda verebilmez. Bitti. Ona göre bir şey eline çakmayıp istedi. Niye üzülürsen? Demek Allah sana takdir etmiyor bunu. Sen sebeplere sarıl, belli. Ama olmadıysa, demek orada bir hayır var. Allah'ın takdiri belli. Ve bütün ümmet, bütün insan, beşeriyet toplansa değil, sana zarar vermeye, Allah o zarar sana tehdit etmese sana zarar verebilmezlerdi. Diye kurtardı. Ne korkmak düşmenden, şeytandan, iblisten, falçıdan. Bazıları gece yatabilir ki falçılar. Bazı gece yatabilir ki düşman. Ay mene göz değecek. Ay hesel falan filan. Öyle öyle depresiye düşürler çok. Allah istemese hiç kimse sana nedir? Zarar verebilmez. Bu müminin egidesi olma. Ve sağlam bu egide olmasa İnsan nece yaşayacak bu dünyada? Onu söndürün belki. Çok sizi. Omuz yatacağız siz. Bakın bir güzel faydayı da tokunun. Değil ki şeytan eğer seni bir günaha sövk edipse bakın şeytanın işi nedir? İnsanı tam söndürmediz onu. Şeytan ne değil? İnsanı günaha sövk edir. Günahı güzel gösterir. Ondan sonra seni itaatten uzaklaştırır. Bakın. Ne diyor Kur'an-ı Kerim'de? وَاَخَرُونَ اَعْتَرَهُ بِذُنُوبِهِمْ
O kesler ki günahlarını itiraf ettiler. Halatu amelen salihan ve ahara seyyi'a. Amellerine yakış amellerle beraber günah amelleri karıştırdılar. Asallahu yetub aleyhim. Allah onların tövbelerini kabul eder. İnnallah gafurun rahim. Allah bağışlayandır, rahimdir. Tövbe suresi 102. ayet. Allah Teala bu ayeti ne için bizlere bildirir? Bakın şeytan birinci insana günahı sövk edir. Günah sövk edendir neyini? Seni itaatten uzaklaştırır. Onsuz da ibadetlerin faydası yoktu. Onsuz da bundan evvel kıldığın namazlar boşa gitti. Sen neyse tedricen ibadetten uzaklaşırsan. Veya müstehab emelleri yerine getirmişsen. Veya gece namazına kalkmışsan. Onsuz da günahtan sonra bana ne fayda verecek ki? Bu da şeytanın en büyük silahıdır. Subhanallah. Eksine bakın ne diyor? وَاَخَرُونَ اَعْتَرَهُ Günahlarını itiraf ettiler diyor. Yani günahı itiraf etmek birinci tövbenin neydi? Yoludur. Allah'ın bir insanı bağışlaması için en yakın yoldu ki bir insanın günahları nedir? İtiraf etmesi. Yani ey Rabbim günahımı itiraf ederim. Sen naciz kuluna. Ona göre Allah'ın rahmetindendir ki Allah'a şerik koşmaktan başka veya hasetten başka diğer emeller insanın yakışı emellerini batıl etmez. Diğer günahlar insanın emellerini batıl etmez. İnsan emellerinden batıl. Allah'a şerik koşma. Bir de haset. Haset neyi niye? Çünkü yandırır diye yakışı emelleri. Diğer emeller batıl etmez. Yandırmaz. Bu Allah'ın rahmetindendir. Çünkü ne dedi? خَلَتُوا عَمَلًا صَالِحًا وَآخِرَ سَيِّيًا Emellerin karışıklığı yani. Yakışı emel de var, günah da var. Yakışı emelleri yani yazılmaya devam edir. O pis emelleri şirk haricinde emellerini batıl etmeyip. Subhanallah. Onu gördü ki eğer seni şeytan günaha sövk edipse itaatte seni uzaklaştırmasın. Subhanallah. Ne diyor şeytan vesvesesi? Sen diyor özünü yakışı emel sahibi gösterirsen ama sen falan günah ettin, falan günah ettin. Bütün günahları yadan salır. Sen münafiksen. Niye? O emelde fayda yoktur. Vallahi bu okuduğumu mənə belki minlərlə insan deyir. Zəngeli dikməni artıq Allah bağışlar. Mən münafiqəm. Niyə? Bu qədər namaz qıldım, filan günah elədim. Niyə münafiqsən sən? Kim deyib ki, insan günah eləməyəcək? Günahsız insan var, gör şeytan necə aldadır. Günahı sövk edir, sonra səni ibadətdən uzaqlaşdırır. Ona görə bəzi insanlar var ki, bu vəsvəsəyə görə yaxşı əməli tərk edir. Elə zənn edir ki, münafiqdir. Subhanallah. Lə ilahə illallah. Bəziləri də başqa cür onlara neyinir? Aldanır. Deyir, namazı tərk edir. Niyə? Sanki deyir, öyle hiss edirəm ki, mən münafiqəm. Onsa namazın faydası yoxdur. Mən necə ola bilər ki, həm günah edeyim, həm yaxşı əməl edeyim. Elə olmazsa yaxşı əməli tərk edir. Subhanallah. Şeytanın vəsvəsəsinə bax. Əsas onun hədəfi nədir? Səni əməllərdən uzaqlaşdırsın. Çünki nəyə görə? Bilir ki, günahdan tövbə etsən, tövbən qəbuldur. Əsas nədir? Yaxşı əməldən, namazdan səni uzaqlaşdırsın. Məlum. Bax, demir Allah səni bağışlamaz. Bilirək Allah bağışlayandır. Deyir, onsa o yaxşı əməllərinə faydası var ki, yəni sən yetər ki, yaxşı əməlləri tərk edin. Amma Allah nə deyir? O kəslər ki, etiraf edərlər, əməllərində həm yaxşı əməllər var, həm içində pis əməllər var. Lə ilahə illallah. Baxın, deyir ki, Əbu Osman Nəhdi, sahələrdən birisi, mə fil Qur'an ayətun ərcə indi. Deyir ki, bu ümmət üçün ən ümidli ayədir, Qur'an-ı Kerimdə bu ayədədir. Yani, ümid verici ayədə. O kəsər ki, etiraf etdilər günahlarını. Hansı ki günahlarına salih əməllər də var idi, pis əməllər də var idi. Amma Allah deyir, onların tövbəsini qəbul edər, deyir. Subhanallah. Yəni, bu demək deyir, günahda davamlı ol. Yox. Mənası odur ki, heç amma Allah'ın rəhmətindən ümid üzmə. Günah etdin, tövbə et. Belə düşünmə ki, sən tövbədən sən qəbul edilmə tövbə. Xeyr, əksinə, Allah haqqında gözəl zəndə ol ki, mən tövbə edirəmsə, Allah mənim tövbəmi qəbul edəcək. Ona görə bir insan günahından qorxmalıdır, amma qorxmalıdır ona görə tövbə etsin, birdən günahla Allah onu canlana bilər, ona cəza olaraq bu dünyada. O günahla onu götürə bilər dərgahına. Allah qorusun. Amma o demək deyil ki, Allah bağışlamır. Yox, Allah bağışlayır. Ona görə də mömin nədən qorxmalıdır? Birdən qiyamət günü əməl tərəsində pis əməllər ağır gələr. Və sonra cəhənnəmə atılar. Ona görə insan hər zaman günahlarını etiraf etməlidir. Qorxu ilə bərabər və tez də nə etməlidir? Tövbə etməlidir. Çünki nə dedi? İ'tərafu bi zunubihim.
günahlarından tövbe ettiler. Yani günahlarından tövbe etmek, günaha göre peşmançılık çekmek ne demeydi? Demeli tövbe kapısında dayanmak demeydi ve bağışlama dilemeydi. Ona göre buyuruyor Peygamberimiz sallallahu aleyhi ve sellem, innel abde izâ atarafe, bir insan itiraf ederse günahını, sonra tövbe ederse tevbeallahu aleyh, Allah'ın tövbelerini kabul eder. Çünkü ne diyor? Asallahu en yetub aleyhi. Asa ne demeydi? Kur'an-ı Kerim'de yani Allah mutlak onu tövbeden kabul eder. Asası Kur'an-ı Kerim'de gelende yani ümitsiz olmasınlar. Allah'ın tövbesini kabul eder. Yani sen ki itiraf ettin, peşmançılık çektin, günahtan uzaklaştın, Allah onları bağışlayar. Ama bu itiraf sadık olmalıdır. Ve sonra neyle bitirdi Allah Teala? İnna Allah'a gafuru rahim. Allah değil gafur. Bağışlayandır, rahimlidir. Yani en büyük nedir? Ümit verici bir şeydir mümin. Çünkü hiç zaman Allah'ın rahmetinden nedir? Ümidini üzme. Çünkü Allah'ın rahmetinden ümidi üzenler kimlerdir? Allah Teala buyuruyor bir ayede fasıklardır, zalimlerdir, bir ayede gelir kafirlerdir. Çünkü Allah'ın rahmetinden ümidini üzmeyi Allah korusun insanı küfre böyle götürebilir. Nece olur? Mesela Allah'ın rahmetinden ümidini üzür ki Allah beni hiç zaman bağışlamayacak ve neyini o büyük emeller devam edir, bir daha vacib emeller terk edir, bir onsuz da Allah beni bağışlamayacak. Onu gördü nedir? O şeytanın neydi? Silahıdır. Ve bir şey Allah'ta ne diyor Kur'an-ı Kerim'de bizlere? Dedi ki cennet için diye teresin diyor. O cennet ki diye onun genişliği yerler göğler kadar. Kur'an-ı Kerim'de Allah-u Teala cennet ayetlerini kimler için kaydediyor? Hele müminler için kaydediyor. Orada benim yazılıp ki günahsız insanlar için. Yok hiçbir insan günahsız değil. Esas ol ki insan sehfini başa düşsün ve Allah-u Teala'dan bağışlanma dilesin. Ve hemçinin de mümin için Allah Teala Kur'an-ı Kerim'de cennet ayetlerini çok okumalı. Bazen görürsen ki insanlar ancak cehennemden danışır, kabir azabından danışır ama ne de cennetten danışmıyorlar. Yaxşı, Kur'an-ı Kerim'deki cennet ayetleri kimin içindir? Sebreden içindir, zinadan çekinen içindir, haram yemeyen içindir, faiz yemeyen içindir, içki içmeyen içindir vesaire vesaire. Yani büyük günahdan çekinir. Bu böyle mümin için bir nedir? Ümittir. Allah'a şerik koşmayanlar için. Ona göre seri'u ila mağfireti min rabbikum. Rabbinizin de mağfiretine teresin. Ve cennetin arduha semavet ve arz. O cennet ki onun genişliği göğler yerler kadardır diyor Subhanallah. Bak ne diyor? Meselul cenneti leti vu'idel muttakun. Müttakilere vaad olunan cennet. Görsen bazen vaadet cennet hakkında az danışırlar insanlar. Ve ilim talebeleri çok az danışırlar. Hansı ki cennet hakkında daha çok danışma lazım. Neye göre? Ümitli olmalıdır. Bu senin için de insan. Eziyet çekirsen, sabredirsen. Bakın Peygamberimiz sallallahu aleyhi ve sellem'in metoduna. Her zaman neyin yerdi? Cennetten danışardı. Niye? Rehbet etsinler cennete. Ümitsiz olmasınlar. Cehennemden danışardı. En çok cennetten danışardı ki ümitsiz olmuyor. Ama bu zamanın devletçilerine bakın. Ancak ölüm, ancak cehennemde seni yandıracaklar. Bakın bu cennet kimin içindir? Bazı insanlar buna göre ne? Ümitsiz olur, korkur. Ve Allah'ın rahmetine uzaklaşır. Ve diyende ki niye cennet ayetlerini okumursan, danışmırsan? Deyip cennet hakkında danışsam deyip insanlar sehlenkör olup gelip günah edecekler. Sana ne? Sen kimsin? Sen Allah'ın verdiğine insanları meyus etme. Subhanallah. Bak ne diyor Allah Kur'an-ı Kerim'de? Meselul cenneti illeti vu'idel muttakun. Allah'tan korkanlara vaad olunan cennet. Tecri min tehdihel enhâb. O cennet konunun altından çaylar akır. Ukuluha daimun. Onun yemeği daimi. Ve zilluha. Onun kölgesi daim. Tilke ukbellezine teqav. O diyor Allah'tan korkanların güzel sonucudur. Ve ukbel kafirine nâr. Ama kafirlerin ise düşeceği yenedi. Ebedi cehennemdir. Altı ne diyor? Kur'an-ı Kerim'de niye bunları vesf ediyor? Mümin ümitli olsun. Bakın ne diyor? Müttakilere vaad olmuş cennetin vesfibelerdir diyor. Orada harap olmayan sudan çaylar. Tadı değişmeyen sütten çaylar, içenlere lezzet veren şaraptan çaylar ve süzülmüş baydan baldan çaylar vardır. Orada onları her cür meyve ve Rabbi tarafından bağışlama gözleyir. Meğer onlar od içinde ebedi kalan ve bağırsaklarını parça parça eden kaynar su içirilecek kimseler kimi olabilirler mi eyledi? Subhanallah. Muhammed suresi 15. ayet. Bakın diye müminlerin hal nedir? Kafirlerin hal nedir? Hansı ki onlar kaynar sudan içecekler ve onların bağırsakları parça parça olacaktır.
Bütün dünya lezzetleri bir anda məhvoldu getdi. Amma möminler üçün nə vəd edir Allah Teala? Əməli salih qullarım üçün heç bir gözün görmədiyi, heç bir qulağın eşitmədiyi və heç bir insanın ağlına belə gəlmədiyi nimətlər hazırladım. Baxın, necə bunu Allah Teala nə edir? Vəsf eləyir. Nədir o? Etdikləri əməllərin mükafatı kimi onlar üçün gözlərinə sevinç gətirəcək nələr saxlandığını heç kəs bilmir. Bu kimlər üçündür? Gecə namaz qılanlar üçün. Kimlər üçündür? Daimi oruç tutanlar üçün. Nə demiş Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Mədinəyə gələndə ilk insanlara buyurduğu nə idi? Gecə namaz qılın. Sonra insanları yedizdirin. Sonra daimi müstəhəb oruclar tutun. Və beləliklə cənnətə sağ salamat da girəsiniz deyə subhanallah. Ona görə də mümin bir şey düşünməlidir ki, bu dünyada sənin sıxıntın, qəm, kədərin, əziyyətin heç bir şey boşa getmir. Baxın nə deyir? Cənnətdə elə ağac vardır ki, minikli onun kölgəsində 100 il yol getsə belə onu qət edə bilməz. Və sonra nə deyir? Bu ayəni oxuyun deyir. Vaqiə Surə 30-cu ayə. Uzanmış kölgəliklərdə. Subhanallah. Ömür sevinməlidir. Gör Allah Teala bizlərə nəyi vəd edir. Bu dünyada səbrin nəticəsi budur. Bəziləri isə səbr etmir. Niyə? Adi, yəni ucuz bir dünyaya nə inir? Allahına. Baxın deyir ki, kim oddan uzaqlaşdırılıb cənnətə daxil edilərsə, o uğur qazanmış olar. Dünya həyatı isə allovcu ləzzətdən başqa bir şey deyildi. Əl-i İmran surəli 185-ci ay. Kim deyir bunu Rabbul Aləmi? Yaradan deyir. Subhanallah. Peyğəmbərimiz salsa nə deyir? Həqiqətən cənnətdə su, bal, süd və içkidən olan iri çaylar vardır. Cənnət cənnətə girdikdən sonra əlavə çaylar da qaynayacaq onlar üçün də Tirmizi rivayət edir. Ona görə nədir İbn Abbas? Cənnətdə olan nemətlərlə bu dünyada nemətlərin ancaq ad oxşarlığı var. Keyfiyyətini Allahdan başqa heç kimsə bilmir. Bunu da bizə Allah niyə vəsf edib? Ona görə ki, biz sevinəyik deyə. Baxın nə deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm? Cənnətə girən nemət görər, kasıblıq görməz, paltarı köhnəlməz və gəncliyi tükənməz. Deyir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, cənnətdəkilər cənnətə girdikdə bir carçı belə car çəkəcəkdir. Siz sağlam olub heç vaxt xəstənməyəcəksiniz. Siz yaşayıb heç vaxt ölməyəcəksiniz. Siz gənc qalıb heç vaxt qocalmayacaqsınız. Siz nemət içində olub heç vaxt kədər çəkməyəcəksiniz. Bu halda uca Allah belə buyurur. Etdiyiniz əməllərə görə varis olduğunuz cənnət budur. Subhanallah. Bu dünyada nə qədər nemətlər də olsa insan xəstələnir, qocalır. Qocalan da artıq əvvəlki gəncdəki vaxtın nemətləri heç versə də istəmir. Çünki nəyə görə? Bilir ki, bu dünyadan köçüb gedir. Ağıllı insan nədir? Bu ucuz dünyaya əbədi ahirəti satmaz. O gün orada peşmançılıq çəkəcəklər. Cəhənnəmdə olanlar ki, nə deyəcəklər? Ya ələyitəni. Kaş, kaş, ya ələyitəni, ya ələyitəni, kaş ki torpaq olardım, kaş ki elçiyə itaət edərdim, kaş ki, amma onların heç bir faydası yoxdur. Və nə deyəcəklə ilk gəlmə söz? Rabbi cu'un, ey Rəbbi, məni qaytar dünyaya. Lə'əli əməlu salihən fīmə tərək. Zay etdiyim günlər əvəzinə yaxşı əməllər edim, amma heç bir faydası yoxdur. Baxın deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, cənnətdə elə bir ağac yoxdur ki, onun gövdəsidir qızıldan olmasın. Cənnətdir. Bu dünya ilə ölçülməz. Baxın deyir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Mərajda kimlə görüşdü? İbrahim əleyhissalamla. Əbu'l-Bəşər, müvahhidlərin imamı İbrahim əleyhissalam. İbrahim əleyhissalam harda görür? 7-ci səmada. Harda? Deyib Beytül-Məmura söykənmişdi. Beytül-Məmur nədir? Eyni mələklərin tavaf etdiyi Kəbə. Yer üzərində Kəbə isə orada da eyni ev vardır. Mələklər tavaf edir. Hər gündə 70 min mələk deyə ora girirdi Peyğəmbərimiz sallallahu əleyhi və səlləm geri qayıtmır. Yəni hər gün Allah Taala 70 min mələk yaradır. Onların ilk işinə tavaf, tavafdan sonra Allahın əmrlərini yerinə yetirməyə gedirlər. Birinin əmri 5-ci səmada, birinin əmri 1-ci səmada, birinin əmri yer üzərində. Onların sayını Allahdan başqa heç kimsə bilmir. Baxın İbrahim əleyhissalamı görəndə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə deyir İbrahim əleyhissalam? Ey Məhəmməd, məndən ümmətinə salam demə. Və onlara xəbər ver ki, cənnətin torpağı xoş, suyu şirindir. Cənnətin ərazisi dümdüzdür. Subhanallah, elhamdülillah, la ilahe illallah, Allahu ekber kəlmələri isə onun bitkiləridir, çoxaldın deyir. Başqa rivayətdə gəlir, la havla və la quvvətə illə billah.
cennetin bitkileridir. Yani bağları çoxaldın deyir. Ne ile? Zikirlerle deyir. Baxın deyir Peygamberimiz sallallahu aleyhi ve sellem. Cennette öyle bir ağac vardı ki onun atlı onun kölgesinde 100 yıl gidecek ama onu qət edə bilmeyecek. İstəyirsinizsə bu ayeni okuyun. Uzanmış kölgeliklerde. Bir gün Peygamber'e sual verdiler sahabeler. En çok Peygamber sahabeler ne zaman sual verdiler? Peygamberimiz sallallahu aleyhi ve sellem Miraç'dan sonra. Düşün Resulullah sallallahu aleyhi ve sellem 10 il əziyet gördü Mekke'de. 10 il. Dəvət. Döydüler, söydüler. Resulullah'ı vurdular. Beline dəvənin içalatını koydular sallallahu aleyhi ve sellem. Namazdayken boğdular. Diz üstü yıxıldı. Sahabeler şehit oldu. Ve blokada hadisə 3 il bir dənə vadidə aç kaldılar. Yarpaq yediler. Bir ağzımız, dodağımız şişmişdi yarpaqdan. 10 il sonra Allah Teala öz dərgahına apardı. Təsəlli üçün. Ey Məhəmməd, göstərir, cənnət də göstərir, cəhənnəm də göstərir. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm gələndən sonra sahabilər soruşurlar. Deyir ki, sahabilər cənnəti gördüm. Deyir ya Rasul, o zaman bizə cənnəti vəsf elə. Deyir ki, bir kərpiç gümüşdən, bir kərpiç qızıldan. Subhanallah. Bu cənnətin divarlarıdır. Dünyada kimin verin mülkü ola bilər? Heç kimsə. Onun divarlarının malası xoş ətirli müşkdəndir. Necə insan təsəvvür edə bilər? Heç zaman. Bir kərpiz qızıl, bir kərpiz gümüş, onları bir-birinə yapışdıran nədir? Malası nədir? Müşk ətirdən. La ilahe illallah. Onu təsəvvür edə bilmələr yox. Necədir o? Baxın. Onun çıngılları, baxın çıngılları, hansı ki çıngıl nədir? Mömin taptalayıb gəzir. Bu dünyada ən bağlı şeylər hansı ki insanlar ona görə özünü öldürürlər. Ahirətdə ən ucuz şeydir Allah dərgahı. Onun çıngılları mirvaridən və yaqutdan, yaqut ən bahalı daşqaşdır. Hansı ki o ancaq çıngıl bir sənədim idi. Yəni mömin taptalayıb gəzir. Ayağının altını daşıdır onu. Onun torpağı isə zəfərandandır, deyir. Yəni hara baxsan zəfəran kimi qoxur bitkilər. Torpağı da zəfərandandır. Düşünə bilir insan zəfərandan necə bir torpaq. Ən gözəl qoxu. Orada daxil olan nemət içində olar və əziyyət görməz. Orada əbədi qalar və ölməz. Libası köhnəlməz və qocalmaz. Deyir ki, cənnəti meyvələr haqqında şübhəsiz ki, müttəqilər kölgəliklərdə, keşmələr başında və istədikləri meyvələr içində olacaqlar. Mursələt surəsi 41-42-ci ayə. Baxın, deyir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, hələ möminin ahirətdə deyir, Allah da buyurur ki, hara baxsan əzəmətli mülk görərsən. Baxın, hələ əzəmətli mülkləri sən kənara qoy sarayları, deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, cənnətdə eni 60 milə bərabər içi boş mirvarilərdən hazırlanmış çadırlar vardır. Hələ bu çadır. Yəni, mömin çıxır, gəzir öz əhli ilə. Çadır nədir, deyir? Eni 60 milə bərabər, eni və uzunluğu. İçi boş mirvarilərdən hazırlanmış çadır. Yəni, o mirvarilərdən hazırlanır. Onun hər küncündə bir-birini görməyən zövcələr vardır ki, möminlər vaxtlaşır onların yanına gələcəklər. İki cənnət vardır ki, onların içindəki qab-qacaqlar və başqa əşyalar gümüşdəndir. Digər iki cənnət vardır ki, onların içindəki qab-qacaqlar və başqa əşyalar qızıldandır. Əzəmət pərdəsindən başqa heç bir şey Ədin cənnətində olan kimsələrə Rəbbinin üzünü görməyə mane olmayacaqdır. Allah Tələn görəcəklə möminlər cənnətdə. Baxın, deyir ki, cənnət əhli ölməyəcək. Cəhənnəm əhli də ölməyəcək, bəli. Amma əbədi cəhənnəmdə. Və yətih ilmautu min kul məkən. Hər tərəfdən ölüm gələcək, amma ölə bilməyəcək. Niyə? Əbədi doldu. Cəhənnəmdə yanır, yenidən dəri gəlir. Üzərinə qaynar su, yenidən dəri gəlir. Qaynar suyu içir, yenidən qarbağısı parçalanır, yenidən qayıdır. Niyə? Ölüm, ölüm deyə hər tərəfdən gəlir. Nə deməkdir? Əslində ölməli idi ona görə bu dünyanı ölsək. Amma bir ölmür deyir. Ona görə kafirlər nə deyirlər? Ey Rəbbimiz, bizi öldür. Görür ki, deyir, ölmək yox, nə deyir? Yuxlar bir gün üçün əzabımızı azab deyir. Və ilahi, bilir ki, əbədə çıxa bilməyəcək oradan. Bir gündə əzabımızı azab deyir. Baxın, nə deyir Peyğəmbərimiz s.ə.v? Yuxu ölümün qardaşıdır. Cənnət əhli isə ölməyəcək. Baxın, deyir, cənnət əhlində olan aşağı mərtəbəyə sahib olan, olanın xidmətində durmaq üçün 1000 xidmətçi olacaq. Hər xidmətçi həmkarını etmədiyi fərqli işləri görəcək. Allah da buyurur, orada onları gördükdə səpələnmiş mirvan dənələri olduqlarını sanarsan.
Bu hətta xidmətçiləri ancaq gözəlliyini vəsf edir Allah təala bizlərə. Sanki də səpələnmiş mirvardır. Par par parıldayır. Bunlar ancaq da xidmətçidir möminindir. Görün möminin o zaman gözəlliyi nədir cənnətdə? O xidmətçi belədirsə. Baxın deyək ki, Əbu Əyyub soruşur, bir bədəvi peyğəmbərin yanına gəlib dedi: "Mən atları sevirəm. Cənnətdə at var mı?" Hər öz bir istədiyini soruşur. Dedi peyğəmbərimiz sallallahu əleyhi və səlləm: "Cənnətdə daxil olsan, sənə iki qanadlı yaqutdan olan at veriləcək. Onun üzərində oturacaqsan, o da səni cənnətdə istədiyin yerə aparacaq." Subhanallah. Cənnət genişdir. Necə gedəcəm deyir. Allah da at verəcək deyir. Onun qanadları deyir yaqutdan. Ona görə möminin bütün istək arzusu ancaq orada bitəcək. Baxın deyir ki, onlar ədin cənnətə daxil olacaq. Orada altın biləziklər və incilərə bəzənəcəklər. Libasları da ipəkdən olacaqdır. Ona görə deyir ki, Allah da buyurur, onları iri qara gözü hurilər gözləri. Sədəf içində saxlanmış mirvariyə bənzər hurilər. Vaqiyə surəsi 22-23-cü ayət. Ona görə bir möminin həyat yolda cənnətə düşərsə, o huridən də gözəl olacaq. Nəyə görə? Çünki bu dünyada əziyyət çəkib ibadət edir. Amma cənnət qadınlar ki, onlar bu dünyanı görməyib, Allah tərəf onları birbaşa cənnət üçün yaradır. Peyğəmbərimiz sağ olsun nə deyir? Onun bir telidir, bu dünyaya düşsəydi bir teli saçının. Dünyanın başından sonuna qədərdir, qoxu bürüyərdi. Hansı ki o deyir, möminin əbədi həyat yoldaşı olacaq. Onun deyir, bir tüpürcəyi okyana düşsəydi, okyanın sularını şirinlədərdi deyir. Hansı ki o deyir, möminin həyat yoldaşı olacaq deyir. Baxın nə deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Allah yolunda səhər və ya axşam döyüşə getmək dünya və onun içərindəkilərin daha xeyirlidir. Birinizin cənnətdəki ox boyda yeri və ya qamçısının qoyduğu yer dünya və onun içindəkilərin daha xeyirlidir. Əgər cənnət qadınlarından bir yer sakinlərinə görünsəydi, baxın görünsəydi, göylə yer arasında olan hər tərəfi işıqlandırar və onun gözəl iyi hər yanı bürüyərdi. Onun baş örtüyü isə dünya və onun içindəkilərindən daha xeyirlidir. Lə ilahə illallah. Bütün dünya bir baş örtüyünə dəyməz Allah dərgahında. Düşünün, o hansı ki möminidir, əbədi həyat yoldaşıdır. Hər hansı birinizin cənnətdəki ən aşağı məqamı ona istədiyini arzula et deyilməsidir. O da istədiyi qədər arzulayacaq. Sonra ona arzuladıkların bitti mi? Deyir, o bəli deyəcək. Ona İstədiklərinin hər biri qədər də sənindir deyiləcək. Ona görə nə deyir? Uca Allah cənnəti bir kərpiç qızıldan, bir kərpiç gümüşdən yaratdı. Orada bitkilər saldı və buyurdu. Danış, cənnət dedi. Möminlər həqiqətən necə tapmışlar. Allah danışdırdı cənnəti. Allah cənnət vəziyyəndən sonra soruşdu. Danış. O bu sözləri deyir. Və ilahi Allah. Cənnət, möminlər həqiqətən nicat tapmışlar. Möminin surəsi 1-ci ayə. Mələklər ona daxil olub belə dedilər. Xoş olsun sənin halına. Ey padşahların məskəni. Subhanallah. Görün cənnət möminin nə dedi? Ey deyir, xoş olsun sənin halına. Ey deyir, padşahların məskəni. Yəni, mömin bunun üçün çalışmalıdır. Yoxsa ki, dünyada olanlar onsuz da hamısı nədir? Bu dünyada qalacaq. İnsan heç bir şey aparmayacaq. Və hansı ki, ən son cənnətə girəni belə Allah təala ona 10 dünyanı verəcək. Düşünün, Allah nə deməkdir. Baxın, deyir ki, Allahda 100, cənnətdə 100 dərəcə vardır, deyir. Hər dərəcə ara, yer dərəcə deyir, yerlə göy arası qədərdir, deyir. Lə ilahə illallah. Hər arası yerlə göy qədərdir, məsafəsi vardır, deyir, cənnətin, deyir. Ona görə deyir ki, əvvələ zumrətin tədxülül cənnə. Cənnətə girən ilk dəstə deyir, üzlər deyir, Bədir gecəsindəki ay kimi parıldayacaq. Sonra onlardan sonra gələnlər deyir, səmadakı deyir, ən parıldayan ulduz kimi olacaq deyir. Ondan sonra deyir, digərləri deyir, dərəcələrə görə deyir, cənnətə daxil olacaqlar deyir, subhanallah. Baxın nə deyir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Yəni cənnəti belə neyiniyir? Vəsf edir. Deyir ki, inne fil cənnəti ləsuqan. Cənnətdə bir bazar vardır. Yətuna kullə cümə. Hər cümə deyir, ora gələcəklər. Fətəy buraya həşimən deyir, onlara deyir, gözəl belə qoxudur, külək formasında əsəcəkdir. Onların üzlərini vuracaq deyir. Onların deyir, daha da deyir, üzləri və paltaların deyir, gözəlliyi artacaq deyir. Sonra ailəsinə qayıdana deyəcəklər ki, bizdən sonra daha gözəl oldunuz.
O da hayat olsun diyecek ki Allah'a and olsun ki sizin de güzelliğiniz artır. Neye göre? Çünkü her cuma günü cennette olan nimetler yenilenir. Ona göre cennette insan ne diyor? Hiç zaman ne diyor? Bezmiyor. Çünkü ne diyor altına? فَلَا تَعْلَمُ نَفْسٌ مَا اُخْفِيَ لَهُمْ مِنْ قُرَّةِ اَحْيَنُ Onların gözlerini hoş edecek, onlara nece nimetler hazırlanıp deyir, onu diye hiç kimse deyir, bilmiyor diyor. Subhanallah. Deyir ki sonra Peygamberimiz sallallahu aleyhi ve sellem, اِذَا دَخَلْ اَهْلُ الْجَنَّةِ الْجَنَّةِ Cennet el cennete dahil olandan sonra böyle çağrılacak. اِنَّ لَكُمْ اِنْدَ اللّٰهِ مَوْعِدًا Sizin Allah dergahında görüş yeriniz vardır, vaktiniz vardır. Allah Teala size öz vaadini vermeyi istiyor. Feyakulun. Ma huwa? Bundan başka ne vaad olabilir ki? Allah bizim diye terazimizi ağır etti diye. Yüzümüzü ağır etti diye. Bizi cennete dahil etti. Cehennemden hilas etti. Bundan başka ne olabilir? Cennet ehli bunu görenden sonra diye görsen bundan başka ne olabilir? Bi feyakşu lehumul hicab. O zaman diye perdeni kaldıracaklar. Feyanzuruna İlallah, Allah'a bakacaklar. O gün diye Allah Teala'nın onlara verdiği en güzel nimet ne de diye Allah'a bakma. Bak budur diye gözün hoş olması diye. Allah'ı uca Allah'ı görmeyi diye. Ve sonra nece Allah Teala ey cennet ehli ben sizden razı kaldım ve hiç zaman diye sizlere karşı ne diye gazeplenmeyeceğim diye. Düşünün Allah Teala kullar için ne diye ne hasıl diye. Ona göre mümin çalışmalı bunun için. Yoksa ki bu dünyada Allah ne verip Rabbine hemdir. Değil mi işte ki Allah Teala yani nimetlerden yüz çevir. Hayır. Rabbinin verdiği nimetlere hemdir. Ama sen düşün ki bunun mukabilinde biz Allah korusun. Allah bize imanımızı elimizden almasın. Müminler en çok korktuğu şey neydi? Küfrünü elinden dünyadan göçmeyi. Hiç kimse öz nefsine güvenmesin. Sonu ne olacak diye. En çok alimlerin korktuğu neydi? Gece seher namaza kadar ağlayardılar. Bir dertleri var idi. Allah'ım imanı elimden aldı. Allah'ım beni güzel sonluğumla bu dünyadan göçür. Allah'ım beni tevhidle bu dünyadan göçür. Müminlerin, salihlerin derdi buydu. Başka şey değildi derdi. Çünkü bu dünyaya güzel sonluğuna köçünse yerin ebedi cennet. Bakın diyor ki Allah korusun uzun bir azaptan sonra ve onun müddetini Allah'tan başka hiç kimse bilmir. Cehennem ehli görün ne arzulayınlar. Allah bizi onlardan etmesin ya Rabbi. Bizi, ailemizi. Rabbena akhrijna minha. Ey Rabbimiz bizi oradan çıkar. Fe in udna fe inna zalimun. Biz yine de pis emellerimize kayıtsak biz o zaman zalimlerdenler. Sadece cehennemden hilas olmak istedim. Hele cennet istemiyor Allah. Ve onlara böyle cevap geldi. Allah'ta. Kale ekse'u fiha ve la tukellimun. Susun, danışmayın. Bütün arzuları boşa gitti. Ve onu susun danışmayan diyen kim? Ucalar ucası Allah Teala. Düşünün. O zaman diye ümitsizliğe kapılacaklar. Ve bilecekler ki buradan hiç zaman nedir? Çıkmak yoktu. Allah korusun. Sonra ikinci cehennem hazinedarı melik. Ve cehennem üzerinde var Allah Teala melekleri. Gılâdın, şidâdın. Onlar çok sertliler. Kafire karşı onların kalbinde rahmet yoktu. Şu Allah onları ele yaradı. Onların vazifesi nedir? Kafirlere azap vermek. La ya'sunu Allah ma emrahum. Hiç zaman Allah'a asi olmazlar. Ve yef'alune ma yu'marun. Allah'ın bütün emirlerini yerine getirirler. Melike yalvarırlar. Ve nadu ya Malik. Bunu haber veren kim? Hüce Allah Teala. Li yakdi aleyne rabbuk. Ey Malik. Allah bizi öldürsün. Yani Allah Malik'e de sen Allah'a dua ile bizi öldürsün. Subhanallah. Yani ancak ne istediler? Ölüm. Yani Allah dergahında bunlar için şefaatçi olsun diye öldürsün Allah da. Öldürsünler ki azabdan hilas olsunlar. Melik onlara cevap verecek ve zevahatler hikaye min yıl sonra. Hala innekum mekithun. Siz orada ebedi kalacaksınız. La ilahe illallah. Yine de nedir? Keder üzerine keder. Onun gibi cehennemde bu dünyada insan biraz kalbi sıkılanda müminin keder aradan kalkmasa bütün dünya nimetleri gözünde hiç ne olur? Adi cüzi bir insanın kalbine darlığı gelende. Zikirle kalkandan sonra insan rahatlık alır. Nefes alırsa. Ama kafirlerin o kalbi darlığı ebedidir. Hesret üzerine hesret, keder üzerine keder. Hele bu cehennem azabı olarak yeter. Ve sonra nedir? Gelirler hara. Bu da en dehşet. İnsanın tükünü ürperden
وَقَالَ الَّذ۪ينَ فِي النَّارِ لِخَزَنَةِ جَهَنَّمِ Cehennemde olanlar, cehennem gözetçilerine böyle diyecekler. اُدْعُوا رَبَّكُمْ يُخَفِبْ عَنَّا يَوْمًا مِنَ الْعَذَابِ Rabbinize dua edin, bir gün bizim azabımızı azaltsın. Subhanallah. Billahi ebede çıkabilmeyecekler. Yani bir gün hiç olmasa rahatlık tapsınlar. Onlara da ne deyip cevap gelir. اَوَلَمْ تَكُ تَأْتِيكُمْ رُسُلُكُمْ بِالْبَيِّنَةِ Elçiler size açık aşikar delillerle gelmemişti. قَالُوا بَلَى Dice beli gelmişti. Ne diyecekler? قَالُوا فَدْعُوا İstediğiniz kadar nedir? Dua edin diyor. Kafirlerin duası boştu. Cevap verilmeyecek. Subhanallah. Yani dualarınız müstecep değil. Bundan sonra düşün. Allah'tan istediler. Melik'ten istediler. Cehennem gözetçilerinden istediler. Ve en yüngül bir çağrış. En yüngül. وَنَادَ أَصْحَابُ النَّارِ أَصْحَابَ الْجَنَّةِ Cehennem ehli bu zaman cennet ehline seslenecek. Ebedi kalacaklar. Allah korusun. Çıkmağı yoktur. En yüngül bir şey istediği şeylere bakın onlar. Bütün bu dünyaya değdi mi? Yok. Bütün bu dünya hezleri, nimetleri, küfür, zina, haramlar, bu dünyaya göre övünmeyi değdi mi? Yok. Gör. Neye mühtacızlar? Allah korusun. En efidu aleyne minel me Bizim üzerimize bir kurtun su dökülmüş olmasın. Subhanallah. La ilahe illallah. Yani bir damla su içmemize bizim üzerimize damlasın. Yani bir az böyle su içeyim. Au mimma razakakumullah veya Allah'ın verdiği nimetlerden verin. Çünkü nedir? Cehennemde tikan yemeğinden bağırsakları parçalanır. La ilahe illallah. Kalu cennet ehli böyle cevap verecek. İnna Allah harramahuma alel kafirin. Allah Teala kafirlere haram ediyor. Yani biz size hiç ne verebilmeyiz. Niye? Ne için? اَلَّذ۪ينَ اتَّخَذُوا د۪ينَهُمْ لَهْوًا وَلَعِبًا O kesler ki dinlerini oyun oyuncağa çevirdiler. Dinle istehze ettiler. Boş şeydi, ahiret, nedi, hele ne var bu dünyadadır. وَغَرَّتْهُمُ الْحَيَاتُ دُنْيَا Dünya hayatı onları aldattı. Ve onların akıbeti nedir? فَلْيَوْمَ نَنْسَاهُمْ Onlar bugün unuturuz. Ebedi cehennemde. Niye? كَمَا نَسُوا لِقَى يَوْمِهِمْ هَذَا Çünkü onlar da Allah'la karşılayacak günü unutmuşlar. İnanmadılar. وَمَا كَانُوا بِآيَاتِنَا يَجْهَدُونَ Ve ayetlerimizi inkar edildiler ki hamısı boş şeydi. Ona göre Allah'ta nedir? Haram buyurdu kafirler. İsteyleri nedir? Allah korusun yani o durumu düşmeyden kansı ki cehennem bir daha bağlanacak kafirlerin yüzüne ve bir daha hiç zaman açılmayacak. Kansı ki müminler çıkandan sonra yani diye ki o keslerin ki böyle günahlar olur temizlenenden sonra en son nedir? Ölüm kesilecek ve onlar da ebedi kalacak ve bunlar da ebedi kalacak. Bir daha da açılmayacak. Bitti. Onu düşün o duruma düşen insanlar hal ne olacak? وَهُمْ يَسْتَرِخُونَ ف۪ي Kışkıracaklar, bağıracaklar. رَبَّنَا اَخْرِجْنَ مِنْهَا Arabiniz buradan çıkar. Ama hiç bir faydası yok. Ona göre de mümin bir şey düşünmeli ki dünya hayatı ahiret önünde çok kısa. Ne kadardı ki? 100 yaşa. Hansı ki Peygamberimiz sallallahu aleyhi ve sellem dedi ki ümmetinin ömrü 60-70 arası akal. Onu da değil, geçen çok azdı diye 70'i. Yani değer mi ebedi cehennem? Hansı ki Bu dünyada yaşadığım olmaz. Ve berzak dünyasında kalacak uzun iller Allah bilir müddetini kıyamet günü diyecekler ki gün veya gün yarım kaldı. Yani gün veya gün yarıma göre ebedi cehennemde yanmaya değer. Hansı ki Allah-u Teala görün o kadar rahimlidir ki en son cennete giren onun bir tane sizlere bu hadisi okuyayım çok maraklıdır. Yani en değil son Cennete girenin deyip Allah'la olan deyip nedir? Diyalogu. Subhanallah. Hansı ki bu hele en son girendi cennete. Bakın. Ahir men yedhulul cenne racun yemşi maratan ve yakubu. Sırat körpüsünden gelir, ayağı büdürüyor. Subhanallah. Üzüsle yıkılır. Bazen cehennem azabı tokunur ona. Yandırır onu.
Yüzünü yandırır. La ilahe illallah. Sonra ne inir? Oranı bir teher keçir. Çünkü keçi seçmeyi Allah'tan ona verip, ama o hesabı görmeli, günahları var. Keçenden sonra ne deyir? Tebârekellezî neccânimik. Senden beni hilas eden Allah nece uzaldır. Allah bana öyle nimetler verir ki, evvelkilere ve sonunculara vermediği nimeti verir. Hansı ki cennet el cennette, Firdevs, Naim cenneti, bu hele deyir ki, bana verdiği nimeti, evvelkiler ve sonuncuların hiç kimseye vermiyor. Görün bir de cehennemden hilas olma ne böyle nimettir. Hele daha cennetin derecelerini kenara koyuyor. Hele bu en son girenlerdendir. Naim, Firdevs cenneti, Naim, kefeli cennet hali. Deyir ki Allah bana öyle nimetler verir ki deyip hiç kimseye vermiyor. Fetur felak şecera. Hele bu cennete girmeyeyim. Görür ki cennetin bayrında ne var? Ağacı var. Feyakul ya Rabbi, ey Rabbi. İcaze ver ağaca yakınlaşın. Onun meyvesinden yiyeyim. Onun kölgesinde dincelim. Ve aşra min ma'iha. Onun suyundan içim. Altında çeşme var. Altına değil. Ya ibn Adem, ey Adem evlat. Le'ali in a'taytuka. Sana versen bunu değil. Başkasını istemeyeceksen ki. Diyor ki ey Rabbim and olsun sana. Başkasını istemeyeceğim. Ve antlar içir. Yeminler and olsun. İzzetine, celalına. Subhanallah. Ne diyor? Bara bu azabı yadiru. Allah da değil, onun yüzünü kabul edecek. Çünkü bilir ki onun nedir, sebri yoktu diyor. Göze bilmeyeceği, Allah bilir. Feyud nehimine, yakınlaştıracak. Kölgesinde kölgelenir, suyudan içir. Sonra ondan daha güzel bir ağaç görür. Ey Rabbim, indi onu bana ver. Onun da altında suyundan içeyim, meyvesinden yiyeyim, kölgen. Bir ailem öyledir. Biz an dişmiştin, başkasını istemeyeceksen. Onu versen ondan başka istemeyeceksin. Yeniden antlar içir diyor. Allah da bilir ki de onun nedir? Sebri yoktu diyor. Yine yakınlaştırır. Ve sonra ne diyor? Hele cennete yakınlaşmıyor bu. Sonra bir de cennetin kapısında ağacı görür. Deyir ki ey Rabbim indi onu bana ver. Sudan içeyim, meyvesinden yiyeyim, kölgeleneyim. Altına diyor ki hangisi o ilk evvelkinden daha güzeliydi diyor. Hele bu cennete girmeyin. Bu hele cennetin bayrında böyle. Subhanallah. İnde bâbul cennet. Cennetin kapısında. Allah da dedi ki versen başkasını istemeyeceksin. Dedi ki yok ben istemeyeceğim. Yeniden neyini and için. Allah da dedi neyini bilir ki onun sebri yoktu. Yani yine isteyecek. Allah da onu yakınlaştırır. Oradan sudan içir, meyveden yiyip ve sonra boylanır bakır ki hele cennet içeridedir. Sesler gelir. Cennet nimetleri. Vah vah neler var. Deyir ki ey Rabbim indi ben oraya daxil elə. Altına deyir ki ya ibn Adem, ey Adem evladı. Yani mən yusurrini mink. Yani ne senin de ümidlerini keser ki deyir. Elə daimi istəyirsən. Yani verirəm yeni istəyirsən. Verirəm yeni istəyirsən. Sən bu soru istəməyin ümidlerini ne deyir kəsə bilər? Yani ne sənə doyudura bilər? Deyir ey Adem evladı. En uğrattık dünya ve misleh me'a. Dünya ve onu misli versen. Yani senin yerin dünya, iki dünya yeri böyle olsa cennette. Razı kalarsan mı? Subhanallah. Hatta rivayet gel ki 10 defa diye versen. Razı kalarsan mı sen? Yani sen hiçbir şey dayandırma ya adam evladı. Yani gözü doymur. Onu istiyor, yine bunu istiyor, yine bunu istiyor. Diyor ki 10 dünya versen, razı kalarsan, sen en son cennete giren yeri 10 dünya bölüğünde. Deyir ki, ya Rabbi, ey Rabbim, etestehzibi, ve ente Rabbul alemin, sen de alemin Rabbi sen, benle istihzam edirsen, inan var, sevincinden, subhanallah. Deyir ki, İbn-i Mesud bu hadisi diyende güldü, danışır. Dile niye gülürsen? Bir peygamberimiz de güldü, soruştum ki, ya varası, niye gülürsen? Deyir ki, o söz diyende ki, ey Rabbim, sen benle istihzam edirsen, sen alemin Rabbi sen, diye Allah güldü diyor o sözüne. Ona göre ben de dinledim, güldüm diyor. Sahabeler bunu işlerinde sevindiler. Diyor, ey Rabbimiz, ey peygamber diyor. Rabbimiz gülür mü? Diyor ki, beli. Diyor, o zaman hiç zaman hayırdan mehrum olmadım. Allah Teala neyine diyor? Ona diyor, 10 dünyanı verir diyor. La ilahe illallah. Düşünün diyor, yani Allah Teala ne diyor? Allah Teala diyor ki, yok ben de isteyiz etmirem diyor. Ama ben neye? Her şeye diyor, kadirem diyor. Allah'ın gülme sıfatı, Allah'a layık bir sıfat. Sahabeler bunu işlerinde sevindiler.
Dedi ki o zaman biz heç zaman nədir? Xeyirdən məhrum olmalı. Rabbul Aləmin hələ ən son cənnətə girənə görə nələr verir? Biz əvvəl girənlər, Firdov cənnəti, cənnətdə ən yüksək Firdov sanırsa Peyğəmbərimiz nə deyir? Altadan istəyəndə Firdovsizsin, çünki cənnət ən yüksəyidir. Onu Allahın ərşinə ən yaxın olan cənnət. Cənnət nə qədər Allahın ərşinə yaxınsa o qədər gözəldir. Düşünün nə deməkdir o Firdov cənnəti. Bütün cənnət Allahın ərşindən gələn nurla donlanacaq. Orada günəş ay yoxdur. Gör Allahın nuru nə deməkdir? Əzəmətli Allah, ucalar ucası. Hansı ki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Mərajda ancaq onun nurunu görmüşdü. Allahı görməmişdi. Hətta nurunu belə vəsf edə bilmir sallallahu əleyhi və səlləm. Deyə onun nuru gələndə hər yer sanki deyir, parladı, qızla döndü, yəni parıldayır, yanır. Əgər onun nurudur, hər bir yerə çatsaydı, o yeri yandırardı, yəni. Bu kainata heç bir şey Allahın nurunun qabağında gözümə alışıb yanar. Axıra da fərqlidir. Onun görə deyir ki, necə ki deyir, o günəş batmağa qalmış, o gözəl bir dənə hərdən günəş lavada görsə belə, günəş gəlir, şüaları gəlir belə yandırmıyor, amma bir gözəllik olur səmada. Cənnət daimə olacaq Allahın nuru ilə. Görün, Firdov cənnət nə deməkdir? Cənnətin ən yüksəyi, Rəhmanın ərşinə ən yaxın cənnət. Çünki deyir ki, bir Firdov cənnətində bir mömin qul gəzəndə aşağıdakı cənnətdəkilər deyəcəklər ki, qoxusu yayılacaq ki, Allahın vəli qulu gəzir. Onun qoxusu yayılacaq. Ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Allah təala deyir, cənnətdə deyir, yerlər hazırlayıbdır, köşklər. Necə ki, siz deyir, ulduza baxdığınız kimi ona baxacaqsınız deyir. Bu filan kəsin yeridir. Yaz kimlər üçündür? Gecə insanlar yatanda gecə namaz qılanlar üçün. Yumşaqla gözəl danışanlar üçün. İnsanlar yedizdirənlər üçün. Həmçinin müstəhəb daimi oruç tutanlar üçün. Yani, siz bir mənzildir saraylarına, yani köşkünə belə baxacaqsınız. Yani, cənnət o qədər genişdir. Hər cənnət arası deyir, 100, yani hər cənnəti göylə yer arasıdır. 100 cənnətdir, 100 dərəcədirsə, hərəsinin arası göylə yer qədərdir. Amma hər kəs öz cənnətdən razı qalacaq. Ona görə deyir, kim cənnətdən, cəhənnəmdən xilas olur. Cənnətə düşübsə, artıq deyir, nicam qapılır. Allah təala bizləri cənnət əhli eləsin. Ona görə iman əhlinin bir sevinci var. Nəyə görə səbirli olur hər şeyə? Hamımız onsuz bir gün Rəbbimizlə görüşəcək. Onun dərgahına xoş getmək. Düşünün, onun dərgahına imanla getmək, ibadətlə getmək. O Rəhman Rəhim gör, o sevdiyi qulu necə qarşılayacaq? O qədər rəhimlidir ki o. O sevdiyi qulu necə qarşılayar? Əlbəttə gözəl qarşılayar. O qul ki, bu dünyada bunu tanıyır, Allah'ı tanıyır, Allah'a ibadət edir, haramdan çəkinir, yəni ibadətləri yerinə yetirir, insanlar dindən uzaqlaşanlar, o daha da dinlə sarılır. Gör, Rabbul Aləmin onu necə qarşılayacaq? Ona görə gözəl bir söz var, o yerin altı var, yerin altı, bəzi dərdikləri qaranlıq. O yerin altında insanlar vardı ki, yerin üstündəkilərdən daha gözəldir olan yeri. Çünki nəyə görə? Qəbirləri cənnət baxacaqsın. Dilləri yerin altı qaranlıq. Heç qaranlıq, qaranlıq kafirlər üçündür, imansızlar üçündür. Amma mömin üçün qaranlıq deyil, o cənnət bağçasıdır. Ona görə bəziləri deyil, o yerin altıdır, yerin üstündən daha gözəldir. O yerin altında o gözəl cənnətin bağçasını görənlərə desəklər ki, yerin üstüsü deyə yerin üstüsü olsun. Neyinirəm mən yerin üstünü? O gözəl Allahın vədini qazanandan sonra. Amma Allahın hikmətidir ki, hamımız o bərzax dünyasında toplayır. Ora başqa bir dünyadır, bərzax dünyasında. Biz indi görmürük, amma ölüm anında gələndə gözdən pərdələr qaldırır, insan görür, səma başqa, yer başqa, mələklər inir, mələklər qalxır, subhanallah. Əməli gör, insanın əməli insan formasında gəlir yanına, Allah da nə inir? Əməllərə surət verir, ahirət dünyası, bərzax dünyasıdır. Ya cənnət bağçasıdır. Ona görə bəzilər üçün cənnət qəbir deyir, cənnət gül qoxur deyir. Ona görə mömin o cənnətində, o qəbrində, o bərzax dünyasında ona cənnəti göstərəndə, cənnətin qoxusu gələndə, altı nə deyir? O quluma cənnətdən bir döşək açın, cənnət paltarı qeydirin və deyilək ki, sənin düşəcəyin yer buradır. Deyir əvvəl, qiyamət tez qopar, ailəmin malının yanına qayıtması ilə. Mal mülküm odur mənə əsli deyən cənnətdə, altı göstərəndən sonra deyir, qiyamət tez qopar deyir, mal mülkümün yanına qayıtması ilə. Ailəmin yanına qayıtması ilə, subhanallah. Deyir, tələsmə, tələsmə, yat, dincəl. Hər şeyin öz vaxtı var yəni. Amma həmçinin o nəyi göstərirlər? Cəhənnəm də göstərirlər. Əgər iman etmiş olmasaydın, düşəcəyin yer ora olacaqdı. Kafirə gələndə nəyi göstərir? Cəhənnəmdən deyir, açın ona bir qapı. Cəhənnəmin qoxusu gəlir. Cəhənnəmin ona döşəyə açın. Cəhənnəm paltarını geydirin. O cəhənnəmin qoxusu, deyir, ey Rəbbim, qiyaməti qoparma. Yəni, bununla razıyam, amma qiyaməti qoparma. Çünki qiyamət daha şiddətlidir. Və onun üzülsün deyə, kədərlənsin deyə,
cennetle gösterirler. Eğer iman yetmiş olsaydın, bak senin yerin burada olacaktı. Ama sen iman edenlerden olmadın. Onun gibi mümin rahattır, elhamdülillah. Sen iman getirmişsen, Allah da görün bize ne büyük nimet verir. O nimet ki biz onu tanıyırız. Onun ucağına boyun eğmişti. Onu sevmişti. Onu sevmek için elimizden gelen ibadetleri yerine getiririk. Ve yine istiyor ki Allah sen bizi müvaffak eyle. Yani bu dünya nedir ki? Hamısı onsuzdur ki bir gün bu dünyadan köçecek. Al, çok, hamısı burada kalacak. Esas o nedir Allah dergahında ve ona yakın olmak. Ona göre diyor Peygamberimiz dua edin. Ne Firdevs'i sizindir. Firdevs cennet en yükseklidir. Oradan diye çaylar akır diğer cennetlere. Görün ne demeydi Firdevs cennet. Oradan diye teteferru el-enhar çaylar akır diğer cennetlere. Cennetin en yükseklidir. Ona göre de esas nedir? Eğer sana Allah bu sevgini veripse, yani Allah sen Allah'ı sevirsen birinci sen sevgin değil. Ne diyor? Allah onları sevir. Onlar da Allah'ı sevir. Neyse Salih'le bu ayını okuyanda ben öyle bilirim ki insan Allah'ı sevir. Sonra bu ayını okudum ki yok. Allah birinci kulunu sevir ve sonra da insana ne diyor? O sevgini verir ki sen onu sevirsen. Onun gibi ki eğer sen yakşamel edirsen düşünme ki bu senin nefsine göredir. Hayır. Sen öyle bir kulsan ki Allah seni sevir ki bu yakşamellere yönlendir. Allah bizi sevdi ki bizi elin meclisine toplayayım. Başka bir meclise toplayabilirdi. Rabbimize şükürler olsun. Allah da bizleri o güzel cennetine toplasın. Allah da dünyasını değişen valideynlerimizi mekanı cennet eylesin. Allah da evladlarımızı salih kullarını eylesin. Evladı olmayanlara salih evladlar bahşi eylesin. Allah da bizleri güzel sonluğla onun deryahına giden kullarını eylesin. Bizleri Peygamberimiz sallallahu aleyhi ve selleme yakın eylesin. Peygamberimizle beraber Firdevs cennetine toplasın sallallahu aleyhi ve selleme beraber. Onun ehli beyti, sahabelerle beraber uca Allah'a güzel vətənimiz qursun, əmin amanlığımız, müstəqimiz daim olsun. Allah da düşmənlərimizi darmadağın eləsin, düşmənlərimizi havadarlarını məhv eləsin. Ölkəmizə qarşı, əmin amanlığımıza qarşı fitnə və zəfər edənlər Allah da məhv eləsin. Allah da ordumuzu qorusun, güc qüvvət versin, vətənimizi qoruyarkən şəhid olan şəhadətini qəbul eləsin, dərgahını uca məqama yetişdirsin. Allah da bizim sonumuzu gözəl eləsin, gözəl sonluqla Allah da bizlərə bu dünyadan köçməyi nəsib eləsin. Gözəl sonluq ve tevhid üzerine bu dünyanın köşmeyi nesip eylesin. Ve bizlere Peygamberimiz sallallahu aleyhi ve selleme Firdevs cennetinde konuşu eylesin. Allah da necə ki bizi bugün bu güzel elm meclisine toplayıp o gün olsun ki Allah da bizleri cennetine toplasın. Çünkü elm meclisi Allah'ın en çok sevdiği meclisi, meleklerin sevdiği meclisi ve elm meclisinin sonunda Allah da ne deyir? Onların günahlarını bağışladım ve hemçinin günahlarını dinleyin ki bağışladım, günahlarını böyle sahaba çevirdim. Deyir. Ve Allah Teala'nın yegane sevdiği meclisi ki meleklerin önünde fəxr edir elm meclisinde. Niye göre? O kullarım niye toplanıp meleklerden soruşur? Niye toplanıp o kullarım? Dile sen razın kazanmak için toplanıp. Ne istiyorlar? Di cennet istiyorlar. Di cenneti görürler diyor. Görse neyine daha çok istiyorlar diyor. Neden sığınırlar? Di cehennemden. Di cehennem görürler diyor. Görse neyine daha çok kaçarlar cehennemden. Di sonra neyine diyor. Sen hem sana okuyorlar diyor. Di ben görürler diyor. Görse neyine daha çok hem sana okuyorlar diyor. Şahit onun ki de onları bağışladım. Subhanallah. Allah da bizler bu megama yetiştirsin. Amin. Amin.